Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bugün sizlərə belə bir gözəl, tam fərqli bir dizaynla inşa edilən 2 mərtəbəli geniş otaqları olan 400 torpaq sahəsində keyfiyyətlə tikilən bir həyət evini sizə təqdim edirəm dəyərli izləyicilər. Video diqqətlə baxın, qiyməti həqiqətən çox münasib bir qiymətdir. Həyətində gördüyünüz kimi baxın belə bir bağ hissəsi üçün torpaq sahəsi ayrılıb, kifayət qədər geniş bir torpaq sahəsi var. Ev uzun müddətdir ki tikilib, sadəcə olaraq satışa çıxarılıb. Yəni şəxsi evlərdir, 3 qardaşa tikilmiş bir evdir. Yəni tikilişindən də, proyektindən də bilinir ki, şəxsi evdir. 2 terası, 3 sanuzeli və otaqları həqiqətən də çox genişdir. Dizaynlanıb gördüyünüz kimi, yəni standart bildiyimiz evlərdən deyil. Həyət yanı sahəsinə rahat şəkildə bir neçə avtomobil daxil ola bilir. Kifayət qədər geniş bağ hissəsi var, torpaq hissəsi ayrılıb. Ev hal-hazırda, deməli, cüzi kosmetik təmirə ehtiyac lazımdır. Yəni kosmetik təmir dedikdə evin fasad boyası falan, yəni qalan bütün proseslər, təmirə, tikilişə aid hamısı görülüb. İkinci mərtəbədən bir terası, birinci mərtəbənin bir terası var, yerdən kürsülüdür. Yer özü də çox hündür bir ərazidə yerləşir. Yaxınlığında lider market var, məktəb var, bağça və bir sıra vacib olan yaş obyektləri mövcuddur dəyərli izləyicilərimiz. Qiymətini nəzərinizə çatdırım ki, evin qiyməti 110 min manatdır. 110 min manata, baxın, belə bir geniş həyət yanı sahəsi olan və təcili satılan həyət evini sizə təqdim edirəm. Keçək evin daxil hissəsi ilə sizləri tanış edək. Deməli, dəyərli izləyicilər, evə daxil olduqda geniş xol, evdə sadəcə abo yoxdur və bütün işlər görülüb hazır vəziyyətdədir. Aboy vurulmayıb. Aboy da indi inşallah gələrsiniz, öz zövqünüzə uyğun seçib vurarsınız. Pilekanlar mərtəbə arası manqalit betondur. Mərmər daşı ilə üzlənib, bu hissədə evin geniş bir qonaq otaq yerləşir. Bütün otaqlarda spotlar quraşdırılıb. Kombi xətti, TV xətti, hamısı hazır vəziyyətdədir, kanser xətti. Sadəcə kosmetik işıq alıb. Birinci mərtəbənin belə bir teras hissəsi var. Ev oturuşmuş bir evdir, illərin evidir. Çox keyfiyyətlə tikilmiş bir evdir. 110 min manata belə bir ev hal-hazırda tapmaq qeyri mümkündür. Bu hissədə yerləşir dəyərli izləyicilərimiz. Evin belə bir geniş mətbəxi, həm 4 otaq, həm də 5 otaq kimi istifadə edə biləcəyiniz bir həyət evidir. 2 işıqlı şəm pəncərəsi var, qoşaqdaşla tikilib gördüyünüz kimi. Bu hissədə, yəni istəsə bura mətbəx yığdırıb, buradan mətbəx, burada deməli istifadə edə bilərsiniz yemək otağı kimi və yaxud da ki, buranın mətbəx yığdırıb, bu hissədə istifadə edə bilərsiniz. Camaşır otağı kimi istifadə edə bilərsiniz buranı. Birinci mərtəbədə deməli bizdə qaldı belə bir sanuzel. 3 evdir dəyərli izləyicilər satışda, yəni 3 qardaşa tikilmiş evdir, şəxsi evlərdir. Sadəcə olaraq pul lazım olduğu üçün satılır. Qalxaq ikinci mərtəbəyə, bir daha da qeyd edin, çox rahat əlverişli bir ərazidə yerləşir və birbaşa əmlak sahibindən deyilən qiymətdir. Evə də əmlak sahibi ilə gəlib baxacaqsınız. Yəni, ev sahibi sizə tam dolğun məlumatı qeyd edəcək görüşdükdən sonra. İkinci mərtəbəyə qalxdıqda mən sizə ilk öncə təqdim etmək istədiyim otaq böyük yataq otağıdır ki, bu yataq otağının özünün ayrıca bir sanitar qovşağı var və teras hissəsi var. Yəni, sanitar qovşağı və bu hissədə isə yerləşir teras. Baxın, belə bir teras hissəsi var. Qeyd etdiyim evlər dəyərli izləyicilər, baxın, bunlardır. Və dəyərli izləyicilərimiz keçək digər otaqlara. Yəni, bu ərazidən birbaşa Duz gölü də görsəniz. Yataq otaqları da çox genişdir. Bir tək aboy yoxdur. Sənədi dəyərli izləyicilər. Çıxarışdır, torpağın çıxarışıdır. Torpağın çıxarışı ilə alqı-satqı olacaq. Sanuzi və eyvan. Buradan da kallora açılan eyvandır. Bütün otaqların tavanında spotlar quraşdırılıb. Qiymət 110 mindir. Qiymətdə indirim olacaq. Gəlib yerində baxdıqdan sonra izlədiyiniz üçün təşəkkürlər.